Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvləri. Bugünkü bizim mövzumuz işçinin işə gecikməsi ilə bağlı cərmələrin tətbiq edilməsidir. Cərmələrin tətbiq edilməsi ilə bağlı maddə Əmək Məcəlləsinin 186-cı maddəsində nəzərdə tutulub. Belə ki, həmin maddənin ikinci hissəsində qeyd olunur ki, işçi əmək funksiyasını tam və ya qismən yerinə yetirmədikdə, yaxud keyfiyyətsiz yerinə yetirdikdə bu məcəllənin 10-cu maddəsində nəzərdə tutulan, həmçinin əmək müqaviləsi ilə müəyyən edilmiş vəzifələrin daxili intizam qaydalarını pozduqda işə götürən ona aşağıdakı intizam tənbihlərinin birini verə bilər. Töhmət vermək, sonuncu xəbərdarlıqla şiddətli töhmət vermək, kollektiv müqavilələrdə nəzərdə tutulmuşdursa, aylıq əmək haqqının 1/4 məbləğindən çox olmamaq şərti ilə cərimə etmək. Əmək müqaviləsini bu məcəllənin 70-ci maddənin C bəndi ilə ləğv etmək. Gördüyünüz kimi, bu maddənin C bəndində qeyd olunur ki, kollektiv müqavilələrdə nəzərdə tutulmuş aylıq əmək haqqının 1/4 məbləğindən çox olmamaq şərti ilə cərimə etmək olar. Şirkət, müəssisə və ya idarə cərməni o vaxt tətbiq edə bilər ki, əmək kollektivi ilə bağlanan müqavilədə bu məsələlər özünü göstərsin. Kollektiv müqavilə işə götürənlə bütün işçilər arasında qəbul edilən bir müqavilədir. Belə ki, bu müqaviləyə əsasən işə götürənlə kollektiv arasında müəyyən məsələlər tənzimlənir. Burada işçilərə edilən müəyyən güzəştlər, daxili nizam, intizam qaydaları nəzərdə tutulub. Eyni halda, həmin kollektiv müqavilədə işə gecikməyə görə nə qədər pul cəriməsinin tətbiq edildiyi göstərilir. Kollektiv müqavilə olmadığı təqdirdə isə hər hansı bir cərimənin tətbiqi qadağandır. Misal, işçi 300 manat maaş alır, 300 manatın 1/4 hissəsi 75 manat edir və işə götürən 1/4 hissəsini cərimə tətbiq edə bilər. Burada cərimənin tətbiqi Əmək Məcəlləsi 186-cı maddəsinə uyğun olmalıdır. Sahibkarın özlərindən 10 dəqiqə 150 manat cərimənin tətbiq edilməsi yersizdir. Yəni, bəzən sahibkar 1500 manat maaş verəcəyini qeyd etsə də, müxtəlif bəhanələrlə işçinin belə cərimələrlə istismar edir. İşçiyə də tövsiyə olunur ki, yuxarıda qeyd edilən məsələləri diqqətlə nəzərdən keçirsin və işə götürən tərəfindən cərimə tətbiq edilməməsi üçün 186-cı maddənin dəqiq və diqqətlə oxusun. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.